Ana müəllim, ilk olaraq sizdən başlayaq və ondan başlayaq ki, ümumiyyətlə, ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda canlarından keçən vətən övladlarının sosial müdafiəsi olan ailələrinin sosial müdafiəsinin təminatlılığının, dayanıqlılığının artırılması Prezident İlham Əliyev tərəfindən aparılan sosial siyasətin əsas istiqamətini təşkil edir. Və elə bu ilin aprelində dövlət başçısının imzaladığı fərmana əsasən şəhid hərbi qulluqçuların ailələrinə bir dəfəlik yardımlar verilməsi nəzərdə tutulub və bildiyimiz qədərilə artıq bu həftədən etibarən yaxın zamanlarda artıq ödənişlər həmin şəxslərin kartlarına ödəniləcək. Necə gedir bu proses? Hansı vəziyyətdədir? İlk olaraq bundan başlayaq, çünki geniş ictimaiyyəti hal-hazırda məşğul edən məsələ məhz budur. Çox sağ olun, Rüfət müəllim. Bildiyiniz kimi ölkədə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən hərbi qulluqçulara və onların sosial müdafiəsinə çox ciddi diqqət yetirilir və bu çərçivədə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda deməli şəhid olmuş, həlak olmuş hərbi qulluqçulara da yüksək səviyyədə həmin hərbi qulluqçular yüksək səviyyədə dövlət təminatı ilə əhatə olunurlar. Ölkə başçısının bir nömrəli fərmanı ilə 19 aprel 2018-ci tarixli fərmanı ilə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş hərbi qulluqçulara bir dəfəlik ödəmənin verilməsi ilə bağlı qərar qəbul olmuşdur. Həmin fərmanın tələblərinə əsasən 1997-ci ilin 2 avqust tarixinə ərazi bütövlüyü ilə əlaqədar aparılan hərbi əməliyyatlarda hərbi qulluqçular şəhid olmuş hərbi qulluqçuların vərəsələrinə 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulmuşdur. Sözü gedən fərmanın icrası ilə əlaqədar olaraq icrası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılmışdır. Sözü gedən fərmanın icrası ilə əlaqədar olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində aidiyyəti dövlət orqanlarının nümayəndələrindən və nazirliyin rəhbəri şəxslərindən ibarət müvafiq komissiya yaradılmışdır. Komissiya qarşısında fərmanın icrası ilə bağlı zəruri tədbirlərin görülməsi tapşırılmışdır. Qeyd etmək istərdim ki, bu fərman 97-ci ilin 2 avqust tarixinə qədər şəhid olmuş hərbi qulluqçulara yəni, şamil olunur. Və bu məqsədlə fərmanın tələblərinə uyğun olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən həmin tarixə, yəni qeyd etdiyim 2 avqust 97-ci il tarixinə şəhid olmuş hərbi qulluqçularmış, yəni həlak olmuş hərbi qulluqçuların siyahısı alınmışdır. Həmin siyahı adı çəkilən təşkilatla dəqiqləşdirildikdən sonra Nazirliyin internet saytına qoyulmuşdur. Eyni zamanda burada fərmanda bir məsələ də öz əksini tapır ki, yəni burada hansı şəxslərin bu ödəməni almaq hüququ yoxdur. Yəni bilirsiniz ki, qanunvericiliyə görə bizdə deməli 97-ci ildə hərbi qulluqçuların dövlət icbari sığortası haqqında qanun qəbul olunub. Həmin qanunun tələblərinə görə hərbi əməliyyatlarla əlaqədar deməli həlak olmuş hərbi qulluqçulara bu 11 min manat sığorta ödənişi verilirdi. Lakin 97-ci ilə kimi olan bizim bir sıra hərbi qulluqçularımız şəhid olmuş, həlak olmuş hərbi qulluqçularımız var idi ki, yəni bunlara bu ödənişi indiyə kimi ala bilməmişlər. Ancaq bir qrup yəni vərəsələr, yəni həmin şəhid olmuş hərbi qulluqçuların vərəsələri var ki, onlara bu ödənişlər vaxtikən edilmişdir. Bəli, mövcud qanunvericiliyə görə də yəni bu ödəniş almış şəxslər, yəni həmin dövrdə bu ödənişi həmin şəxslər alıblar və aldığına görə də o şəxslərin bu hüququna artıq yəni xitam verilir. Təkrar müraciət hüquqları yoxdur belə. Təkrar müraciət hüquqları yoxdur. Bəli, eyni zamanda yəni belə deyək də bu gün həmin məbləğ 11 min manatdır. Sabah bu ölkəmizin belə deyək də iqtisadi qüdrəti, gücü artdıqca, büdcəmiz artdıqca, yəni bu rəqəm 11 yox 22 min və yəni arta bilər. Yəni bu artması o demək deyil ki, indiyə qədər o ödənişi almış şəxslərə də o artım, yəni hər dövrün, hər zamanın özünün belə deyək də reallıqları və qanvericinin tələbləri var. Yəni həmin dövrdə bu şəxslər, yəni bu ödənişi aldıqlarından yəni həmin dövrün indekslərinə uyğun alıblar. Bəli, yəni həmin dövrdə qanunla müəyyən olunmuş məbləğdə, yəni ödənişləri aldıqlarına görə hazırda həmin şəxslərin bu ödənişləri almaq hüququ yoxdur. Yəni bu kateqoriyadan olan şəxsləri müəyyən etmək
göstərmək məqsədi ilə Nazirlik tərəfindən yenə də fərman tələblərinə uyğun olaraq Dövlət Sığorta Komissiyası şirkəti ilə müvafiq qaydada iş aparılmışdı. Həmin şirkət tərəfindən deməli, hazırki tarixədək bu ödənişi almış şəxslərin siyahısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunmuşdur və həmin siyahı eyni qaydada da Nazirliyin internet ünvanında yerləşdirilmişdir. Hazırda, yəni deyə bilərəm ki, biz çox şəffaf şəkildə hüquqi olan şəxslərdən sənədlərin toplanması prosedurunu qurmuşuq. Yəni, hüquqi olan şəxslər notariat orqanlarına müraciət edirlər və vərəsəli şəhadətnaməsini aldıqdan sonra onların sənədləri elektron sistem vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin müvafiq informasiya sisteminə ötürülür. Və həmin sistemə ötürüldükdən sonra həmin deməli, sənədlər bizim aidiyyəti şöbələr tərəfindən təhlil olunur və müvafiq təkliflərlə komissiyaya müraciət olunur və komissiyanın qərarı əsasında həmin ödəmələrin verilməsi haqqında müvafiq qərar qəbul olunur. Bugünə deyə bilərəm ki, deməli, 114 şəhid üzrə 144 deməli, vərəsəyə sığorta ödənişinin verilməsi ilə əlaqədar artıq komissiya tərəfindən qərar qəbul olunmuşdur və sənədlər maliyyələşmə məqsədi ilə Maliyyə Nazirliyinə artıq təqdim olunmuşdur və bu günlərdə gözlənilir ki, həmin şəxslərin yəni bank hesablarına, yəni vərəsələrin bank hesablarına 11 min manatla əlaqədar ödəmələr, belə deyək də, vəsait həmin şəxsdən bank hesabına köçürüləcəkdir. Üzr istəyirəm, qeyd etdiniz ki, 114 şəhid üçün 144 nəfərə ödənilir. Necə? Bəli, vərəsələrinə 114 şəhid üzrə. Bu fərq nədən yaranır? Bir hərbi qulluqçunun ailə üzvlərinin sayı çox ola bilər və bir neçə vərəsəsi ola bilər. Misal üçün, valideynləri ola bilər, yəni o bir nəfərdir, valideyn iki nəfərdir, yəni ona görə fərq yanılır. Və yaxud onun birinci dərəcəli vərəsələrinə aiddir, deməli, valideynləri, həyat yoldaşı və uşaqları. Yəni, bu vəsait onlar arasında bərabər şəkildə bölünür. Ümumiyyətlə, biz də qeyd elədik ki, vətən uğrunda şəhid olmuş ailələr cəmiyyətimizin xüsusi bir təbəqəsidir. Xüsusi üzvlərdirlər və onlara qayğı daim artırılır. Və indiyə dək də müxtəlif formalarda bu təzahür edib. Amma mən istəyərdik, bəzi faktları sadalayaq. Mən bəyək ki, suala bir qədər qayıtmaq istəyərdim. Deməli, fərmanda bu bir dəfəli ödəmədən yararlanmaq üçün, yəni mövcud qanunvericilikdə və əlbəttə ki, fərmanın iddiaları da bu qanunvericinin tələblərinə uyğun formalaşdırılıb, bir neçə şərt var. Yəni, bu şərtlər nədən ibarətdir? Yəni, bu şərtlərin də şərtlərlə bağlı da tələblər irəli gəlir, deməli, hərbi qulluqçuların icbari dövlət sığortası haqqında qanunla. Bu şərt nədir? Deməli, bu bir dəfəli ödəmədən yararlanmaq üçün hökmən, deməli, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş şəxs hərbi qulluqçu olmalıdır. Həmin şəxs hökmən 97-ci il 2 avqust tarixinə qədər, deməli, ərazi bütövlüyü uğrunda gedən hərbi əməliyyatlarla əlaqədar, deməli, həlak olmalıdır və yaxud da ölmüş, və yaxud da itkin elan olunmuş olmalıdır. Bu iki, əsas bu iki müddiadır. Eyni zamanda, mən bayaq da qeyd elədim, yəni 2 avqust tarixinə qədər, yəni ölmüş və yaxud həlak olmuş hərbi qulluqçunun vərəsələri bu ödənişdən bir dəfə faydalanıblarsa, təkrar olaraq bu ödənişin verilməsi, yəni qanunvericiliklə yol verilmir. Eyni zamanda burada bir məsələni də qeyd eləmək istəyərdim. Bu ödənişin məbləği ilə bağlı məsələdir. Bu ödənişin məbləği 2006-cı ilə qədər, deməli, orta aylıq əmək haqqı 1000 misli məbləğində olub. Lakin 2006-cı ildən sonra bu ödənişin məbləği 11 min manata qədər, yəni qanunla qaldırılıb. Bununla əlaqədar da uzun müddət müzakirələr olub və 2014-cü ildə Konstitusiya Məhkəməsi qeyd olunan məsələni öz qərarı ilə şərh edib. Həmin şərhə əsasən bir daha qeyd edirəm ki, almış şəxslər, yəni sığorta ödənişini almış şəxslərin bu ödənişi təkrar almaq hüququ yoxdur. Yəni, bunların həmin dövrdə bu hüququ olub, həmin vərəsələr bu hüquqdan istifadə ediblər və bu hüquqa həmin vaxtı da xitam verilib. Eyni zamanda həmin dövrdə olan vəsait sonradan bu vəsait artırılanda bu artımlar almış şəxslərə də şamil olunmur. Yəni, çox düzgün qeyd elədiniz ki, bu məsələnin həlli yalnız hüquq çərçivəsindədir və
yalnız və yalnız fərmanın tələblərinə uyğun olaraq, yəni hərbi qulluqçu olmalıdır adam 97-ci ilin 2 avqust tarixinə qədər, bu hərbi əməliyyatlarla əlaqədar, yəni şəhid olmalıdır və bu ödənişi almamalıdır. Yalnız bu halda həmin şəxslərin ödənişi almaq hüququ yaranır. Ümumiyyətlə, bu qeyd etməliyik ki, dövlət başçısının prioritetlərindən biridir. Biz hətta görmüşdük ki, iqtisadi tərəddüdlərin olduğu dövrlərdə belə pensiyalarla bağlı sosial sahədə heç bir ixtisar filan olunmadı. Əksinə, dayanıqlıq daha da artırılırdı. Və bir məqamı qeyd elədi, Şəngiz məqam qeyd elədi ki, vətəndaş, məmur arasında ümumiyyətlə təmasların azaldılması, şəffaflığın artırılması üçün bu xidmətlərin göstərilməsində islahatlar davam etdirilir. Və biz bilirik ki, Cənab Prezidentin sərəncamı ilə, fərmanı ilə daha doğrusu dost agentliyinin yaradılması nəzərdə tutulur və bu da artıq sosial sahədə dünyada Azərbaycanın bir brendinə çevrilmiş asan xidmətinin demək olar ki, sosial sahədəki bir formasıdır, bir təzahürüdür. İstəyərdik, 3 aydan bir qədər artıq vaxt keçib, səhv eləmirəmsə. Ümumiyyətlə, vəziyyət hansı mərhələdədir və ümumiyyətlə, ora daxil olan xidmət sahələrinin sayına bağlı istəyərdim məlumat verəsiniz. Ümumiyyətlə, yəni qeyd etmək lazımdır ki, ölkə başçısının həyata keçirdiyi sosial-iqtisadi siyasətin prioritet təşkil edən istiqamətlərindən biri də dövlət orqanları və təşkilatları tərəfindən əhaliyə göstərilən xidmətlərin yüksək səviyyədə təşkili, məmur vətəndaş münasibətlərində deməli, elektron informasiya, kommunikasiya sistemlərinin tətbiqi vasitəsilə bu münasibətlərin minimuma endirilməsi, su istifadə, korrupsiya qarşı tədbirlərin görülməsi, yəni əsas ana xətti təşkil edir və hamımız yəni şahidik ki, bu istiqamətdə ölkədə çox ciddi tədbirlər həyata keçirilir. Bu tədbirlər hansılardır? İlk növbədə yəni burada nəzarətin gücləndirilməsi, məsuliyyət tədbirlərinin gücləndirilməsi. İkinci növbədə mən bayaq qeyd etdiyim kimi elektron informasiya, kommunikasiya sistemlərinin köməyi ilə deməli məmur vətəndaş təmasının deməli azaldılması, eyni zamanda institusional tədbirlərin görülməsi də bu həyata keçirilən islahatların böyük bir hissəsini təşkil edir. Bəli, biz asan xidməti yaradandan sonra biz şahid olduq ki, bu sahədə nə qədər böyük dönüş yarandı və bu sahədə həm xidmətlərin göstərilməsində, həm elektronlaşma əlaqədar tədbirlərdə, yəni bu sahədə kifayət qədər böyük işlər görülmüşdür. Biz tam əminliklə deyə bilərik ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 8 avqust 2018-ci il tarixli fərmanı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin yaradılması sosial sahədə çox böyük bir, yeni bir innovativ modelin yaradılmasına xidmət edir və sosial xidmətlərin, əhaliyə göstərilən sosial xidmətlərin təkmilləşdirilməsinə, eyni zamanda bu sahədə təmasın azaldılmasına, göstərilən xidmətlərin deməli, tam elektronlaşmasına gətirib çıxara biləcək bir yəni, islahatdır. Bəli, bu islahat çərçivəsində də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində xüsusi işçi qrupu yaradılmışdır. Həmin işçi qrupuna deməli, xarici ekspertlər cəlb olunmuşdur. Bu sahədə biz beynəlxalq təcrübəni də deməli, öyrənmişik və bu 3 ay ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən deməli, Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin əsasnaməsi və eyni zamanda bir məsələni mən qeyd edeyim. Deməli, fərmanda agentliyin yaradılması ilə yanaşı, həmin agentliyin deməli, idarə edəcəyi yerlərdə əhaliyə, əmək, məşğulluq, sosial müdafiə və sosial təminat sahəsində xidmətləri göstərəcək, yəni mərkəzlər fəaliyyət göstərəcək və həmin mərkəzlərdə vətəndaşlara həm elektron xidmətlər, həm də onların müraciəti əsasında xidmətlər göstəriləcək. Bəli, biz bu 3 ay ərzində deməli, həmin agentliyin əsasnaməsini, agentliyin deməli, həmin deməli, xidmətlərin göstərilməsi qaydasını, həmin xidmətlərin deməli, siyahısını bizim hesablamalara görə əhaliyə həmin mərkəzlərdə 124 xidmətin göstərilməsi nəzərdə tutulmuşdur, bəli. Və biz artıq ilk mərkəzin Bakı şəhərində açılması ilə əlaqədar da tədbirlər həyata keçirmişik və yaxın vaxtlarda bu mərkəzin açılışının
şahid olacaqsınız. Belə obrazı desək, bu vətəndaşların dostu olacaq mərkəz, yəqin ki, təkcə paytaxt Bakı ilə məhdudlaşmayacaq. Rayonlarda açılması filan perspektivdə var mı? Bəli, mərkəzlər bütün ölkəni əhatə etməsi nəzərdə tutulur. Mərkəzlərin məqsədi, yəni əhalinin məmnunluğunun təmin olunması və gələcəkdə isə belə deyək də bu xidmətlərin tam elektronlaşması yolu ilə artıq biz əhalinin mərkəzə gəlməsini gözləmədən bu dost agentliyinin həmin əhaliyə hansısa hüquqları bəli çatdığı vaxtda həmin əhaliyə özünün belə deyək də o xidməti gedib, yəni evində mi ya bir formada ona elektron ünvanına mı çatdırılması ilə əlaqədar tədbirlər görüləcəkdir. Biz düşünürük ki, demə mərkəzlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi bütün sahələr üzrə xidmətlər təşkil edəcəkdir. Bu xidmətlər deməli əməklə, əmək və əməyin təhlükəsizliyi ilə əlaqədardır, pensiya təyinatı ilə əlaqədardır, sosial sığorta ilə əlaqədardır, məşğulluqla əlaqədardır, əlilliklə bağlı bizim çox orada ciddi belə deyək də islahatla əlaqədar fikirlərimiz var. Yəni bizim əlilliklə əlaqədar tibbi sosial ekspertiza komissiyalarının fəaliyyəti orada təşkil olunacaq və biz müxtəlif layihələr çərçivəsində, misal üçün, işsizin dostu layihəsi ola bilər və yaxud əlilin dostu layihəsi ola bilər və həmin dost mərkəzləri, əlilliyi olan şəxslər üçün, misal üçün, protez, ortopedik vasitələrlə onların təminatını həyata keçirə bilərlər. Yəni, bu kimi olduqca innovativ deməli, həllər tətbiq etməklə, eyni zamanda çox ciddi şəkildə bu sahədə elektronlaşmanı tətbiq etməklə bu mərkəzlərin fəaliyyətinin bütün respublikada, yəni biz əhatə etmək istəyirik və hədəfimiz də birdir, göstərilən xidmətlərin keyfiyyətini yüksəltmək və əhalinin məmnunluq bu xidmətlərdən əhalinin məmnunluğunu təmin etmək. Alan abi, siz qeyd elədiniz ki, bu mərkəzin açılması bu yaxınlarda olacaq. Bu yaxınlarda ifadəsi bir qədər geniş məfhumdur. Biz bu il onu görə biləcəyik mi? Yəni, nazirlik tərəfindən bu istiqamətdə olduqca gərgin iş aparılır. Biz artıq inzibati binanı müəyyən eləmişik və həmin inzibati binada o inzibati binanın təmiri və belə deyək də o sosial müdafiəyə və ehtiyacı olan şəxslərin tələblərinə uyğun, oranın uyğunlaşdırılması, eyni zamanda informasiya, kommunikasiya sistemlərimizin qurulması istiqamətində işlər gedir. Mən yenə də vaxt demək istəmirəm, ancaq bu belə də bir neçə ay, belə deyək də, 3-4 ay tuta bilər. Yəni, mərkəzin açılması, yəni, belə deyək, bütün gücümüzü sərf eləmişik ki, bu islahat tədbirinin nəticəsi olaraq ilk mərkəzi əhaliyə təqdim edək. Bir də siz qeyd elədiniz ki, bu mərkəzin açılması üçün beynəlxalq təcrübə öyrənilib və bu sahədə ümumiyyətlə dünya praktikasında trendlər necədir, yəni bilmək istəyirik? Deyə bilərəm ki, belə bir təcrübə dünyada yoxdur. Var, oxşar təcrübələr var, amma bizim qurduğumuz bu modelə uyğun bir təcrübə yoxdur. Misal üçün, müxtəlif biz Avropa İttifaqının təcrübəsini öyrənmişik, Skandinav ölkələrinin təcrübəsini öyrənmişik. Orada deməli xidmətlərlə bağlı daha çox təcrübə belədir ki, əhaliyə müxtəlif məlumatlandırma xidmətləri göstərilir, amma digər aktiv xidmətlər orada yoxdur. Və yaxud ayrı-ayrı dövlət orqanları bir deməli xidmətin altında orada toplanırlar, əhalidən sənədləri qəbul edirlər, amma nəticəsi orada yoxdur. Amma bizim bu dost agentliyində, deməli, bu həm əmək, məşğulluq, pensiya təyinatı, bu agentliyin işçiləri olacaq, sənədlər orada, deməli, qəbul olunacaq, orada baxılacaq və vətəndaş da həmin sənədləri həmin agentliyidən, deməli, əldə edə biləcək. Biz əsasən bu ilki tədbirlərlə bağlı, bu ilki ümumiyyətlə, islahatlarla bağlı fikir mübadiləsi apardı. Lakin qısa olaraq söz verilişimizin sonunda istəyərdim bir məsələyə toxunaq. Biz 2 il əvvəl özünəməşğulluq proqramlarının başlanılmasını ictimaiyyət arasında geniş populyarlıq qazandı və istəyərdi qısa olaraq hal-hazırda vəziyyət necədir? Ümumiyyətlə, yerlərdə bu proqrama olan maraq nə dərəcədə təmin olunur? O barədə informasiya alaq və iqtisadi aktivlik müşahidə olunur mu? Deməli, bu özdə məşğulluq proqramı da Cənab Prezidentin təşəbbüsü ilə baş tutmuş bir proqramdır. 2016-cı ildə müvafiq fərmanla, müvafiq sərəncamla Cənab Prezident bu məqsədlə 6 milyon manat vəsait ayırıb. Bu çərçivədə, bu özdə məşğulluğun mahiyyətini mən bir qədər yəni, açım ki, aydın olsun. Bu, işsiz şəxslər üçün təşkil olunur bu özdə məşğulluq tədbiri, aktiv məşğulluq tədbiridir. Yəni, bu tədbir çərçivəsində işsiz şəxslərə
dövlət tərəfindən onların seçdiyi iqtisadi fəaliyyət növü üzrə aktivlər alınır, onlara təhvil verilir və əlbəttə ki, bu prosesin özünə qədər də həmin o iştirakçıların seçimi prosesi olur. Bu seçim prosesində mən bir qeyd etdim, yəni burada hökmən işsiz şəxslərin həmin hüquqa malikdirlər. Eyni zamanda burada bizim özümüzün də yəni prioritetlərimiz var. Bu prioritetlərə daxildir ünvanlı sosial yardım alanlar, yəni az təminatlı ailələr, əlilliyi olan ailələr, şəhid ailələri, məcburi köçkünlər. Yəni, bunlara müvafiq qaydada təlimçilər tərəfindən biznes planları, yəni bunların biznes vərdişlərinin aşılanması ilə əlaqədar təlimlər keçilir və bu təlimlərdən uğurla keçmiş şəxslərə bu aktivlər pulsuz, dövlət tərəfindən əvəzsiz təqdim olunur və 2 il ərzində həmin vətəndaşlar demək, biznes plana uyğun fəaliyyət göstərəcəkləri təqdirdə 2 ildən sonra həmin aktivlər həmin vətəndaşların mülkiyyətinə pulsuz olaraq dövlət tərəfindən hədiyə olunur. Proqrama deməli cari ildə 36 milyon manat vəsaitin nəzərdə tutulması, ayrılması nəzərdə tutulub. Cari ildə artıq 7000-ə yaxın vətəndaş artıq bu proqrama müraciət edib və onlar təlimlərdən keçiblər. Artıq 1200-ə yaxın vətəndaş artıq cari ildə aktivlərlə təmin olunub.